Rusiya Daxili İşlər Nazirliyinin Moskva şəhəri üzrə baş idarəsində Azərbaycan və Ermənistan diaspor nümayəndələri ilə görüş keçirilib. Bu barədə Real TV-yə Rusiyadakı Azərbaycan mədəniyyətinin inkişafı və intiba fondunun sədri Şamil Tağıyev məlumat verib. Görüş zamanı mayın 9-da Moskvada keçiriləcək Ölməz Alay ümumxalq yürüyüşündə təhlükəsizliyə riayət olunması məsələsi müzakirə edilib. Azərbaycan və Ermənistan diasporunun nümayəndələrinə yürüyüş günü ötən ilki kimi qarışıqlığa gətirib çıxaracaq təxribat ola biləcəyi ilə bağlı narahatlıq bildirilib. Belə bir qərar qəbul olunur ki, bu illəri sırf Rusiya bayrağı və yaxud da 41-45 qələbəsinə aid olan hansısa bir atributlar və yaxud da həmin müharibədə iştirak edən veteranların şəkilləri olacaqdır. Hansısa bir tərəfdən əgər bayraq çıxardırlarsa da buna qarşı tədbir görüləcək, bayraq çıxardanları həmin yürüyüşdən uzaqlaşdıracaqlar. Şamil Tağıyev Azərbaycan diasporunun üzvlərinə müraciət edərək, Ölməz Alay yürüyüşü zamanı onları qanun qaydaya riayət etməyə çağırıb. Qeyd edək ki, ötən il Ölməz Alay adlı aksiya zamanı erməni diasporu təxribata əl atıb. Aksiya zamanı erməni diasporunun nümayəndələri əllərində qondarma separatçı rejimin bayraqlarını tutaraq artsaq qışqırıblar. Eləyəndə ermənilər nəinki 2-ci dünya müharibəsində vuruşan ermənilərin şəkilində, hətta bu aprel döyüşlərində, Qarabağ döyüşlərində vuruşan ermənilərin şəkillərində çıxartmışlar. Buna hansı bir tərəfdən qeyd olundu və lazım olan ermənilərə biz məlumat verdik ki, yəni belə bir provokasiya yol verilir. Həm də ki, qondarma Qarabağ bayrağı ilə çıxmışdılar. Elə həmin o bayrağa görə ki, keçən il Moskvanın Kresko küçəsində dava düşdü Azərbaycanın gənclərlə ermənilər arasında. Nəticədə azərbaycanlı iştirakçılardan bəziləri xəsarət alıb, hadisə yerində olan polis əməkdaşları məsələyə dərhal müdaxilə ediblər.